Salam əziz izləyicilər, bu videomuz Azərbaycanın görkəmli memarı Əliş bəy Kərəmli haqqındadır. Əliş bəy Sübhanoğlu Kərəmli əslən Şamaxıdan olub. 14-cü əsrdə yaşamışdır. O, 1322-ci ildə elə bu şəhərdə anadan olmuşdur. Əliş bəy Kərəmli gözəl memar idi. Onun dünyaca məşhur çoxlu əlişləri olmuşdur. Bunlardan Təbrizdə mədrəsə binası, Dəməşqin bağlar bölgəsindəki məhəllədə ərəb üslublu, 3 əzəmətli, 4 mərtəbəli bina, Dəzlə çay üzərindəki 5 tağlı Bağdat körpüsü, Kırımdakı Bağçasaray mülkü və fəvvarələri, Gürcülərin qədim paytaxtı Mısxetada Knyaz Dodianın sarayı, Təbrizdə Kərim Ağa Torcasının kompleksi, Şirazda Nəhəng 80 otaqlı Kərvansara, Dəbil şəhərindəki Cümə məscidi, Şamaxıda bugünümüzədək qalıqları duran Köhnə şəhərə giriş körpüsünün və onlarla tikilisi və bir də Moskvada Kreml sarayı. Moskvadakı Kreml sarayının tikilişi haqqında sizlərə məlumat verəcək. Moskvanın böyük knyazı Dmitri İvanoviç Moskvada elə bir saray tikdirmək istəyirdi ki, heç bir yerdə o saraydan olmasan. Sarayın tikilməsini Əliş bəy Kərəmlidən başqasının bacarmayacağını bilib, Əliş bəyi Moskvaya dəvət etmişdi. Belə ki, bu məqsədlə 1366-cı ilin sonlarında Moskvanın böyük knyazının elçiləri Rusiya sarayından Baratinski və Şirvanşahların Moskva knyazlığındakı səfiri Qafur bəy knyazlığın 10 süvarisi ilə yola çıxmışlar. Onlar uzun yolu qət edərək 1367-ci ildə yanvarın 5-də şaxtalı bir qış səhərində Şirvanşahların paytaxtı Şamaxı şəhərinə çatmışlar. Onlar burada ehtiramla qarşılanaraq sarayın baş darvazasından həyətə daxil olmuşlar. Yüksək səviyyədə qarşılanma mərasimindən sonra Baratinski Moskvanın böyük knyazının məktubunu məzmunu ilə Şirvanşah Şeyx İbrahimi bilgiləndirmiş. Tərcüməçilik işinə isə şahlığın Moskva knyazlığındakı səfiri Qafur bəy həyata keçirmişdi. Həmin məktubda dünyaca məşhur olan memar inşaatçı Əliş bəy Kərəmli Moskvanın böyük knyazı tərəfindən möhtəşəm tikintinin inşasına dəvət olunur. Bu, Dmitri İvanoviçin Şeyx İbrahimə ilk xahiş məktubu olub. Şeyx İbrahim əvvəlcə sevimli sənətkarını göndərmək istəməsə də, Əliş bəyən razılıq ovqatını və onun şəxsi təhlükəsizliyinə dair knyazın zəmanətini nəzərə alaraq bu işə razılıq verir. Şirvandan səfər xeyir duasını alan ustad sənətkar yol hazırlığına başlayır və 10 yanvar 1367-ci il tarixində Rus elçiləri ilə birlikdə Moskvaya yola düşür. 14 mart 1367-ci ildə Əliş bəy ilə Moskvanın böyük knyazı Dmitri İvanoviç arasında müqavilə bağlanır. Müqaviləyə əsasən Əliş bəyə öz işində tam sərbəstlik verilirdi. Heç bir kəs onun işlərinə qarışa və hər hansı formada ona təsir göstərə bilməzdi. Bir kimsə özünü ondan üstün tuta bilməsin deyə Dmitri İvanoviç hətta Əliş bəy Kərəmliyə boyar titulu səlahiyyətini verir. Moskva qalasının tikintisi əsasən Moskva çayının və onun qolu olan Yauza çayının 4 yandan əhatə aldığı adada aparılmalı idi. Orada möhkəm qala divarları ilə əhatələnmiş içəri şəhər yaradılmalı idi. Bu qala divarlarının müəyyən hərbi və nəzarət əhəmiyyətli hissələrində isə müxtəlif ölçü və quruluşda qüllələr, bürclər ucaldılacaq, darvazalar tikiləcəkdir.
Əliş bəy hələlik 5 güllənin və keşişçi bürklərinin qala divarlarının layihəsini çəkib böyük knyaza təsdiqlədir. Tikintiyə 1500 nəfər işçi cəlb edilir. Tikinti işlərinə mart ayının 25-də başlanılır. Həmin gün qala divarları üçün qazılmış bünövrəyə yonulmuş iri qara daşlar yığılır. İlk iş günü bu işləri hamılıqla icra edirlər. Hətta böyük knyazın özü də iş görənlərin arasında olur. Böyük knyaz Dmitri İvanoviç Əliş bəy Kərəmliyə 4 ilə bu Kreml binasının tikilməsinin qarşısına şərt qoymuşdur. 1371-ci ildə Kreml binası tikintisini başa çatdırmış və iyun ayının 22-sində Əliş bəyə vida mərasimində iskili vaxtı bir kazak ataman xancəsinə arxadan qılınçla güclü zərbə endirərək Əliş bəyin başını bədənindən ayırmışdır. Belə bir şərəfsiz qətlin icra olunmasında başlıca məqsəd böyük memarın adını yox etmək və Kremli uzaldan sənətkarı tarixdən silmək olmuşdur. Qəddarcasına qətlə yetirilən Əliş bəy Kərəmlini elə oradaca dəfin edirlər. Bu cür maraqlı videoların davamlı olmağı üçün kanalımıza abunə olmağı və bildirişləri açmağı unutmayın.